biz azadık, biz müstəqilik, biz sərbəstik, biz heç kəsdən asılı deyilik. Öz hayatımdan, öz canımdan artık Azerbaycan'ın müstəqilliyini korumak, onu saklamak, onu əbəd etmək. Bundan sonra Azerbaycan heç kəsdən asılı olmayacaktır. Bütün hadisələr elə bu yerdə başladı. Uşaqlara, qadınlara, qızlara, bozalara rəhəm edilmədi. Qanlı qəmr fəciəti törədildi. Sonra başdan ayağa silahlanmış Ermən ordusu silahsız qaldıran hücum etdilər. Cəbrayil, Şah, Laçin, Füzuli, Zəngilan, Ağdara və digər rayonlarımızı işğal etdilər. Xocalı təqdimini görətdilər. Şəhid verdik, susduq, dinmədik, düzdük. Bəlkə sus yolu ilə, hələ onlar deyə gözlədik. Düz 28 il gözlədik. Sabrımız tükəndi. Nəhayət, al başkomandanımız İlham Əliyev müharibənin başladığını elan etdi. Cüt oğullarımız səfərbar oldular. Düşmən üzərinə yerdilər. Vurdular, vuruldular, amma geri çəkilmədilər. Hətta xarici mediası la birmə gole dərs etmişdi. O yazırdı. Belə döyüş dövlət, əsas sev çı görməmişdi. Azərbaycan ordusu dal yuxarı şəhidi çinində. Duruşu döyüşə, döyüşə qonqar içində əlində bayraq qalxırdı. Nə yarandı? Nə şaidlər? Nə də bayrağını əldən quraxmırdılar. Nəfəs almadan şaha qalxırdılar. Əziz şəhid qardaşlarım, gəldim sizə deyəm ki, yad tutmaz anınızda. Qəhrəman oğullarımız, sizin qısasınızı aldılar. Bizə bu günlərə yaşatdığınız üçün sizə borcuyuq. Siz bizim səzdə yerimizsiniz. Sizin qarşınızda baş əyirəm. Haqqınızı təsdiq edirəm. Sizinlə fəxr edirəm, Azərbaycan əsgəri. Sən düşmən qülləsinə süpər etdin. Sinanə, ailəbaş komandanın əmr verdi, irəli. Qox dündə məhv edildi. Düşmənin dəstələri İndi də qorxudir. Qarabağ torpaqları, tükülür bu torpağa, şəhidlərin qonları, ağ bilici canların feryadı, gözyaşları daha müqəddəs etdi. O doğma diyardır. Əziz qızı qardaşım, sən doğuldun. Sən qoluma girdin. Mən sənə qol olaram. Sən gözünü itirdin. Mən sənə göz olaram. Oğul itirməmə, ata itirməmə. Biz onumuz burcuyuq. Sənin qəhramanına. Sizinlə fəxr edirəm. Ali başkomandanım, sizinlə fəxr edirəm. Əziz qızı qardaşım, sizinlə fəxr edirəm. Mübarizim, Cəbrayılım, poğadım, dərdivizə qurbanam, ey şeytan alarım.